Nağıyə Fərhad məzarım oğlu. Və məni bu günə salıb, bax burada. Bax gözünüzün qabağındadır. Hər şeyimi töküb sölə. Özümü yalandan şərrədilər, 10 gün həbs verdilər. Mən tutulandan sonra gəlib bax qapını sındırıb, laqonda ilə kəsib. Girib evimin bütün əşyalarını hamısını atıb bağaya. 1997-ci ildə bu hal-hazırdakı zirzəmidə məskunlaşmışam ailə üzvlərimlə. Bax nəyim var, hamısını töküb, dağıdıb. Paltarlarımı yığıb çöldə bir yer var ora. Mirmitili zadı da nə varsa, yataq dəstərin zadları. İçində pullarım, zadlarım, hamısını ağzını bağlayıb, haçarda götürüb çıxıb gedib, yoxdur. Nə deyir, yəni istəyi nədəni var? İstəyi odur ki, boşalt deyir buranı, bura mənimkidir, almışam mənimdir. İlham Əliyev sizi alladır, neçə illərdir, nümayişə çıxın deyir, ondan tələb edin yerinizi, Qarabağı. Mən deyir, Qarabağı zəddə olmuşam, hərbi prokuraturada işləmişəm vaxtı ilə 90-cı illərdə. Mən bu, bütün bu işlərin içindəyəm deyir, Qarabağda söhbəti yoxdur. Gedin, yerinizi tələb edin. Sizi alladırlar neçinlərdir. Ona görə də bax, gəlib bax, belə öz başınalıq edin. Əgər o cənab prezidentə qarşı bu cür danışırsa, bəs onun arxasında kim dayanıb? Sizcə, yəni bu səbəb nədir? Belə arxasında özü pulu var, parası var, biznesmen adamdır. Qalmışıq belə də, harada müraciət edirik, o onun üstə göndərir, bu onun üstə göndərir. Baxan yoxdur. Da, Qaşqın Komal, Nazirlər Kabinetinə, ondan sonra... İcra hakimiyyətinə, ambusmana, prezident aparatına, Mehriban xanıma, vice prezident Mehriban xanıma, cənab prezident İlham Əliyevə. Biz onlara gənə də inanırıq ki, nəsə eləyəcək. Amma bizə daha piyada gedib gəlib ərzə sallam ora. Pul para da yoxdur. Hər şey məhv eləyib. Orada təndirim vardı. Təsərrüfatla məşğul olurdum. Yoxdur, sizə çağırırdım. Gənə dolanışımızı çıxardırdıq da, heç kimdən asılacağımız yoxdur. Oralara da hamısını çox dağıdıq. Xahiş edirəm, onları da bir nəzər alın, çəkin, hamısını göstərin ekranlarda, görsünlər ki, ay qardaş, bu belə olmazaq, padvaldır, ağdam alınanda mən bunu çeynib alıb getməyəcəm ha. Ya devlətin var, indi qeydiyyatımız var, indi ha baxsa ev veriləcək, gən oğuncudur da. Demirəm, abim çeynib alıb aparacam, padval neyindən mən? Onun seç burada yaşamaq olur. Nə zulümdən yaşayırıq burada. Da 21 ildir burada düzüb qoşduğum kanalizasiya sistemini, su sistemini, işıq sistemini, hamısını məhv edir, hamısını. Çıxın nümayiş eləyi. Bu qaydada, bu vəziyyətdə bizi aldatdığını, hərbi prokuraturada işlədiyini hamısını bilirəm. Öz də orqanlarında silinib, qohum, məqrabası hamısı. O vaxtı da o cinayət işləyib orqanda, nə qarif, nə eləyibsə, nəsilliyisə hamısını siliblər orqandan. Zədə də müraciət eləmişəm, Xanlar Vəliyevə də hərbi prokurora müraciət eləmişəm ki, bunun işi araşdırılsın, görək o orada nə qarif. Deyir ki, deyir, mən bu işin içindəyəm, bilirəm ki, bu... Qarabağ söhbəti olandı, prezident sizi alladır. Biz də prezidentimizə gənə inanırıq. Bilirik ki, bizdən ötəri nə qədər əziyyətlər çəkir, ildə nə qədər pullar ayrılır bizim kimi məcburi köşkünlərə, ev eşi tikilməyinə, qəsəbələr salınmağına, binalar tikilməyinə. İndi bizim də vaxtımız çatanda biz də gedəcəyik. Mən gedib orada özümü öldürməklə böyüləm ki, mənə ev ver, ev ver, ev verəm var. Gənə proqramla olan şeydir. Proqramla veriləndə mən də çıxıb gedəcəm, gənə verəcəm də özünə verim. Nə edirəm ki, mən onu verim? Heç burada yaşamaq olar, heç pis vəziyyətdə yaşayırdıq, daha da ağır vəziyyətə qoyur.